Renkli şarlar havadır, buludlarda nağıl var. Kuşlar gelip salam verir, sevinç dolu her diyar. Maşa uçur göylere, Nilay baxır sevinçle. Ayı tutur ipini. Bir var idi, bir yox idi. Dərin, sakit bir meşədə mehriban ayı yaşayırdı. Ayı hər gün bağçasında çiçəklərə baxar, arılardan bal götürər. Bəzən də köhnə günlərindəki kimi musiqi çalardı. Bir gün meşəyə şən gülüş səsləri yayıldı. Bu səs təkcə Maşadan gəlmirdi. Onun yanında qonağı var idi. 4 yaşlı Nilay. Nilay çox şirin, mehriban və utancaq idi. O, Maşanın dostu olmuşdu və hər gün meşəyə gəlib ayı ilə birlikdə oynayırdılar. Bir gün Nilayla Maşa göydə rəngbərəng şarlar gördülər. Şarlar o qədər gözəl idi ki, Nilay sevincdən əllərini çırpdı. Maşa, bax, bax, rənglər necə də gözəldir. Maşa isə dərhal həyəcanla qışqırdı. Mişka, mən də şar istəyirəm. Ayı gülümsəyərək onları dinlədi. Balacalar, diqqətli olun. Çox şar tutmaq təhlükəlidir. İnsan göyə qalxa bilər. Nilay başı ilə razılaşdı. O ağıllı uşaq idi. Amma Maşa yenə də öz bildiyini elədi. Maşa bir dəstə şar tapıb əlinə bağladı. Şarlar çox idi. Birdən pırt! Maşa yerdən qalxdı. Nilay qorxaraq qışqırdı. Maşa, dayan, uçursan! Ayı dərhal şarpini tutdu. Nilay isə qorxudan gözlərini bağladı. Amma sonra cəsarətini toplayıb ayıya yaxınlaşdı. Mişka, bərk saxla, mən də kömək edim. Maşa isə göydə gülərək quşlara əl yelləyirdi. Mən indi quşam, sizə qoşuluram. Nilay isə aşağıdan səslədi. Maşa, tez qayıt, mən qorxuram. Güclü külək əsdi. Maşa daha da uzağa sürükləndi. Ayı ipi dartırdı, amma gücü çatmırdı. Nilay isə qorxsa da ipdən əl çəkmədi. Ayı Nilayın cəsarətinə baxıb gülümsədi. Afərin sənə balaca qız. Mənim köməkçim oldun. Ayı iynə çıxarıb bir-bir şarları partlatmağa başladı. Nilay isə hər partlayan şardan sonra sevinclə qışqırırdı. Aa, Maşa yaxınlaşır, biraz da. Nəhayət, Maşa yavaş-yavaş aşağı endi. Nilay qaçıb Maşanı qucaqladı. Narahat olma, sən indi təhlükəsizsən. Maşa isə hələ də gülürdü. Çox əyləncəli idi. Sabah yenə uçaq, amma bu dəfə Nilayla birlikdə. Nilay isə başını yellədi. Yox, yox, mən yer üzündə oynamağı sevirəm. Uçmaq çox qorxuludur. Ayı dərindən nəfəs aldı və dedi: Əsl dostluq budur. Kimsə çətinliyə düşəndə dostu onu qoruyar. Beləcə, meşədə həmin gün şənlik də oldu, qorxu da. Amma ən əsası Maşa, Nilay və ayının dostluğu daha da möhkəmləndi. Renkli şarlar havadır, buludlarda nağıl var. Kuşlar gelip salam verir, sevinç dolu her diyar. Maşa uçur göylere, Nilay baxır sevinçle. Ayı tutur ipini, dostluk olur elimizde. Külək əsir, qorxma sən, dostlar kömək edəcək. Şarlar partlayacaq bir-bir, yer üzü də güləcək. Maşa uçur göylərə,